Azərbaycan hökumətinin dəvəti ilə iyulun 9-u və 10-unda Füzuliyə, oradan isə Şuşaya səfər edən xarici ölkələrin səfirləri arasında Amerika Birləşmiş Ştatları, Rusiya və Fransa səfirləri olmayıb. Kanal 13 xəbər verir ki, virtualaz.org saytının əldə etdiyi məlumata görə, həmin ölkələrin səfirləri Azərbaycan hökumətinin dəvətini qəbul etsələr də Şuşaya getməkdən imtina ediblər. Azərbaycan Prezidentinin köməkçisi, diplomatları səfərdə müşayiət edən Hikmət Hacıyev jurnalistlərə bildirmişdi ki, bu səfər şəxsən Prezident İlham Əliyevin tapşırığı ilə təşkil olunub və diplomatik korpusun nümayəndələri artıq 7-ci dəfədir ki, Füzuli, Zəngilan, Qubadlı, Laçın və Ağdama səfər edirlər. Belə görünür ki, həmsədirlər hələ də ölü olan Minsk qrupu formatında danışıqların bərpasına ümid edirlər və Yerevanla körpüləri yandırmaq istəmirlər.